IB Dünya Məktəbindən daha bir xoş xəbər. Biz böyük sevinclə IB tələbəsi Osman Əfəndiyevin Toronto Universiteti tərəfindən təyin edilən Lester B 2017-ci il beynəlxalq təqaüd proqramı vasitəsilə tam pulsuz təhsil almaq imkanı əldə etməsini xəbər veririk. Universitet tərəfindən göndərilən məktubda deyilir: Təbriklər! Bu mükafat sizin böyük uğurunuzu təsdiqləyərək sizə geniş imkanlar yaradacaq. Lester B beynəlxalq təqaüd proqramı bütün dünyadan istedadlı tələbələrə Toronto Universitetində pulsuz təhsil almaq imkanı verir. İlk mükafatçılardan biri kimi Osman, müstəsna bacarığa malik tələbə qrupunun üzvlərindən biri olacaq. Universitet geniş akademik və təhsil imkanları təqdim etməklə yanaşı, həm də Pearson təqaüdçülərinə xüsusi zəngin proqramlardan istifadə etmək imkanı yaradır. Biz ümid edirik ki, bu uğur digər IB tələbələrini də ruhlandıracaq və onları daha da yüksək nəticələrə əldə edərək dünyanın məşhur universitetlərində təhsillərini davam etdirməyə sövq edəcək.